Salam, hər vaxtınız xeyirli, gününüz uğurlu olsun, dəyərli izləyicilərim. Xoş gördük sizləri. Bugün həm şokoladlı, həm bananlı bir tort hazırlayacağam. Bunu necə hazırlayacağam? Əgər bu sizə də maraqlıdırsa, buyurun izləyək. Bunun üçün bizə nə lazımdır? Bişmə kremi götürmüşəm. Sadə biskvit, banan və şokolad. Biskvitlə kremin hazırlanmasını burada göstərmirəm. Çünki səhifəmdə paylaşım etmişəm necə hazırladığımı. Əgər bu sizə də maraqlı olarsa, yorumlarda yazın necə hazırladığımı sizə də deyim. Əziyyətə dəyər verən, videolarımı izləyən, bəyənən, şərhlər yazan hər kəsə öncədən təşəkkür edirəm. Allah razı olsun deyirəm. Biskvitimizi nəmləndirdikdən sonra üzərinə kremə əlavə edirəm. Kremin üzərindən də doğranmış şokolad əlavə edirəm. Şokoladın üzərindən də doğradığım bananı əlavə edirəm. Siz istəsəz bananın əvəzinə çiyələk də əlavə edə bilərsiniz, fərqi yoxdur. Gördüyünüz kimi bananı bu şəkildə düzdüm. İkinci qatını da qoyuram üzərinə. Eyni qayda ilə bunu da nəmləndirib sonra kremləyirəm. Və sonuncu qatımızı qoyuram. Bunu da kremləyirəm. Gördüyünüz kimi hündürlüyü də möhtəşəm oldu. Və üzərinə əritdiyim şokoladı əlavə edirəm. Şokoladı da isti-isti bu formada yayıram ki, kənarlarına axsın, gözəl görüntüsü olsun. Tortumuz da artıq hazır oldu. Üzərindəki balaca toplar kənarından çıxan qırıntılardan hazırladım. Gördüyünüz kimi tortumuz da möhtəşəm alındı. Bəli, dəyərli izləyicilərimiz, bir videonun daha sonuna gəldik. Hazırlayacaq olan hər kəsə nuş olsun, mənə də xoş olsun. Allah'a əmanət olun.